Möhterem Prezident, Cənab Ali Başkomandan, her bir size baxışa hazırdır. Xidmət rəisi General Polkovnik Quliyev, hoş geldiniz Cənab Prezident. Tamam, tamam. Alatta Divizya Komandiri General Aliyev. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Prezident İlham Əliyevə məlumat verdi ki, Sərhəd qoşunlarının Qazaq Əlaiddə Sərhəd Diviziyasının qarnizon kompleksinə Qərargah binası 5 binadan ibarət 146 mənzilli yaşayış kompleksi, yeməkxana, hamam, çamaşırxana və tibb məntəqəsindən ibarət əsgər yataqxanası, şəxsi heyətin xidmətinin yüksək səviyyədə aparılması üçün lazımi şəraitlə təmin edilmiş iş otaqları daxildir. Yanaşı kompleksin ərazisində helikopterlərin enmə meydançası, hərbi texnikaların saxlanması üçün avtomobil parkı, avtomobil yuma və yanacaq doldurma məntəqələri, silah, ərzaq və əşya, geyim anbarları və s. mövcuddur. Bildirildi ki, xidmətin yüksək səviyyədə aparılması, şəxsi heyətin döyüş qabiliyyətinin təkmilləşdirilməsi, peşəkar vərdişlərinin daha da inkişaf etdirilməsi üçün hər tərəfli şərait yaradılıb. İdman şəhərciyində hərbi qulluqçuların idmanla məşğul olmaları üçün zəruri avadanlıqlar və voleybol meydançası quraşdırılıb. Qazax Azərbaycan-Ermənistan sərhəddində yerləşməklə strateji əhəmiyyət kəsb edir. Bu baxımdan bu bölgədə yeni sərhəd qarnizonunun yaradılması təsadüfü deyil. Əlahiddə sərhəd diviziyasının xidməti istifadəsinə verilmiş silah arsenalı, döyüş texnikaları, yüksək keçidli nəqliyyat vasitələri, zirehli və avtomobil texnikası, tibb avtomobilləri nümayiş etdirilib.